Welcome to Hard Talk. I'm Stephen Sanker. One of the world's most sensitive conflicts. Mənim qonağım Ermənistanın baş naziri, keçmiş jurnalist və siyasi məhbus Nikol Paşinyandır. Onun 2018-ci ildə başçılıq etdiyi inqilabla uzun illər davam etmiş hakimiyyət devrilib. Paşinyan xalqa yeni bir həyat vəd edib. İqtisadi cəhətdən ağır vəziyyətdə olan ölkədə koronavirus böhranı, o cümlədən Rusiya, Türkiyə və Vaşinqtonun təzyiqləri xalqın inqilaba olan ümidlərini qırıb. With fighting old battles. Prime Minister Nikol Pashinyan in Yerevan. Welcome. İndi o İrəvandan bizə qoşulur. It's more than 2 years now since. Cənab Paşinyan, artıq 2 ildən çoxdur ki, böyük ümidlər vəd edən məxməri inqilabla hakimiyyətə gəlmisiniz. Velvet Revolution. When I look at Armenia today, it seems many Armenians. Amma bugünkü Ermənistana baxanda əksər ermənilərin ümidləri qırılıb. Səhv nədə oldu? I wouldn't agree with your. Mən sizin təəssüratınızla razı olmayacağam. Ermənistanda bütün ermənilər demokratik ölkədə yaşayır. 2019-cu ildə biz böyük iqtisadi yüksəliş əldə etdik. Ölkəmiz söz azadlığı, demokratiya, antikorrupsiya üzrə yüksək beynəlxalq reytinq alıb. Beynəlxalq jurnallar 2 il ərzində Ermənistanı ilin ölkəsi elan ediblər. Doğrudur, pandemiya inkişafımızı ləngidib. Fly, but we will continue. Yeah, I do want, I want to talk about the pandemic because I know it's been very difficult. Bunu mən bilirəm, mən başqa aspektdən soruşuram. When we get to that, I want to look at one other aspect of. Vətəndaşların gözləntiləri özünü doğrultmadı. Siz hakimiyyətə gələndə Azərbaycanla sülh yolu ilə dil tapacağınızı demişdiniz. You came to power talking about finding a path to peace with Azerbaijan, and yet in the last month. Son ayda Dağlıq Qarabağ ətrafında baş verən hərbi münaqişə hər iki tərəfdən tələfatların olması onu göstərir ki, hər şey olduğu kimi davam edir, dəyişiklik yoxdur. Both sides, it looks as though it's business as usual, not change. Peace can't be achieved. Sülh cəhdləri Ermənistanın birtərəfli cəhdləri ilə əldə edilə bilməz. Əgər Azərbaycan Ermənistanın səylərinə qarşılıq versəydi, biz real sülhə nail olardıq. Ermənistanın baş naziri olaraq mən yeni sülh formunu təklif etmişdim. Will reciprocate Armenians' efforts. Becoming Prime Minister of Armenia, I proposed a new formula for peace, and the formula is following. Formula bundan ibarətdir ki, Qarabağ probleminin istənilən sülh həlli həm Ermənistan, həm Dağlıq Qarabağ, həm də Azərbaycan xalqı üçün qəbul edilən olmalıdır. Və mən yeganə Ermənistan lideriyəm ki, Azərbaycan xalqını da düşünürəm. Amma təəssüflər olsun ki, Azərbaycan prezidenti buna qarşılıq vermədi. Unfortunately, Azərbaycan president didn't reciprocate to my proposal. But actions speak louder than words, Prime Minister, and what we saw in mid-July was Armenian. Amma cənab nazir, hərəkətlər sözlərdən daha uca eşidilir. İyulun ortalarında Ermənistan hərbi qüvvələri Azərbaycanın münaqişə xəttindəki kəndlərini atəşə tutması nəticəsində dinc sakinlər həlak olub. Bundan sonra döyüşlər başlayıb. Of course, produced a tit-for-tat response and the prolonged military clash. Bu isə sübut edir ki, sizin siyasətiniz sülh əldə edilməsinə hesablanmayıb. Azərbaycan started military attack. Hərbi hücumu Azərbaycan başlayıb. Uzun müddət ərzində Azərbaycan prezidenti hərbi ritorikadan çıxış edərək Dağlıq Qarabağ münaqişəsinin hərbi yolla həll ediləcəyini deyir. Developed bellicose rhetoric saying that he is going to solve Nagorno-Karabakh conflict using military force. As a result of that bellicose rhetoric, Azerbaijani government is facing the challenge to explain. Bunun nəticəsində Azərbaycan hökuməti cəmiyyət qarşısında niyə Qarabağ münaqişəsini həll edə bilmirsiniz sualı ilə üzləşir. Conflict through force. Look, you say that the Azerbaijanis started it. Siz deyirsiniz ki, hücumu Azərbaycan başlayıb. Onlar isə sizi ittiham edirlər. That on Hard Talk today, but what is quite clear is that you over months have taken a series.
Kifayət qədər aydın olan odur ki, bir aydan çoxdur ki, siz ciddi provokativ fəaliyyətlə məşğulsunuz, hansı ki, gərginliyi artırır. Why last year in August did you go to Məsələn, nə üçün siz ötən ilin avqustunda Dağlıq Qarabağda Stepanakerte gedərək orada çıxış etdiniz? Sizin adlandırdığınız Artsakın, yəni Dağlıq Qarabağın Ermənistana məxsus olduğunu dediniz. Bu açıq-aşkar Azərbaycana qarşı təxribatdır. chant of unification? That was clearly a provocation to Azerbaijan. I can understand the situation of international community. Mən beynəlxalq ictimaiyyətin mövqeyini anlaya bilmirəm. Hər dəfə kimin atəşkəsi pozması mövzusunda bir-birimizi günahlandırırıq. Bu dəfələrlə davam edir. Biz atəşkəsə nəzarət edilməsi üçün beynəlxalq mexanizm yaradılmasını təklif edirik. Violations. And this is valid proposal by Armenia. Second, why I said that Nagorno-Karabakh, Artsakh is Armenia. Nəyə görə mən Artsakhın Ermənistana aid olduğunu dedim? Nagorno-Karabakh for several thousand. Hər şeydən əvvəl Dağlıq Qarabağda bir neçə minilliklər boyu yerli ermənilər məskunlaşıb. Yeri gəlmişkən Artsakh sözünün bir neçə minillik tarixi var. Artsakh name is aged for several thousand years. Prime Minister, Second, Prime Minister, it's not. We are to be honest mutual. with you, We are. it's not. We can't go through thousands of years of your history. What we can do. Cənab Baş nazir, biz sizin min illik tarixinizə getmirik. Biz bugünkü reallıqlara müraciət edirik. BMT Baş Assambleyası Ermənistanın qoşunlarının işğal olunmuş. Clearly, quote, demands the immediate, complete, unconditional withdrawal of all Armenian forces. Azərbaycan ərazilərinə qeyri-şərtsiz çıxarılması ilə bağlı qətnamə qəbul edib. From the UN General Assembly, under international law. Siz BMT Baş Assambleyasındakı çıxışınızda bu torpaqların sizin olduğunu dediniz. Aydın olur ki, siz sülhpərvər deyilsiniz. Territory being yours. You clearly are not a peacemaker. The document of UN Security Council didn't mention. Birincisi, BMT Təhlükəsizlik Şurasının sənədində Ermənistan Respublikası və ya Ermənistanın silahlı qüvvələri qeyd olunmur. Orada Dağlıq Qarabağ ermənilərin özünü müdafiə qüvvələri yazılıb. Defending forces. It's first. Second. İkincisi, sizə reallığa nəzər salmağı təklif edirəm. Reallıq odur ki, münaqişə dövründə Dağlıq Qarabağ əhalisinin 19, yox, 18-i erməniləri idi. Azərbaycanlılar bu əraziləri ermənilərdən təmizləməyə çalışırdı və buna görə də münaqişə başladı. And Azerbaijan tried to clean this land from Armenian, and conflict started from this moment. But my question, Prime Minister, is about how you make good on your initial promise to... Cənab Baş nazir, mənə maraqlıdır ki, siz necə sülhün təmin olunmasını vəd edirdiniz ki, sizin başçılıq etdiyiniz hökumət Ermənistandan Dağlıq Qarabağa magistral yolun çəkilməsini planlaşdırır. Bu yol Azərbaycan ərazisindən keçir. Bu plana baxan Qafqaz regionu üzrə olan mütəxəssislər bunun beynəlxalq hüququn pozulması kimi dəyərləndirdilər. Who've looked at this plan and who specialize in Caucasus politics have described it as a violation. Bu Dağlıq Qarabağın işğalını qəti şəkildə sübut edir. Siz bu yolun çəkilişini dayandıracaqsınız. Nagorno-Karabakh, we very much deplore this initiative. Will you stop building that road? It isn't Armenian government to build any road in Nagorno-Karabakh. It's Nagorno-Karabakh government. Ermənistan hökuməti Dağlıq Qarabağda heç bir yol çəkmir. In the framework of interest of her own population. Bunu edən öz xalqının maraqları üçün Dağlıq Qarabağ hökumətidir. People are living. Human beings are living. And they have needs. Needs for supplies, needs for food. Dağlıq Qarabağda insanlar yaşayır və onların təchizat, ərzaq, nəqliyyat kimi ehtiyacları var. Is exercising the policy of isolation and blockade for Nagorno-Karabakh, and by the way for Armenia too. Prime Minister, I began this interview by saying that you came to... Baş nazir, mən intervyuya başlayanda dedim ki, siz hakimiyyətə böyük ümidlər və islahatlar vəd edərək gəlmisiniz. Armenia, its nationalist position on Nagorno-Karabakh. Mən səmimi olaraq hesab edirəm ki, siz bu məsələdə milliyyətçi mövqedən çıxış edirsiniz. Amma siz öz sələflərinizdən heç nə ilə fərqlənmirsiniz. Ermənistan xalqı üçün problemin həllində heç bir yenilik edə bilmirsiniz. Where is the evidence that on this core issue for the Armenian people, you're bringing something different to the table? I won't agree with you.
Mən mövqeyimin millətçi adlandırılmasında sizinlə razı deyiləm. Çünki Dağlıq Qarabağ erməniləri real təhlükə altındadılar. Biz nə təklif edirik? Are under existential threat. Biz təklif edirik ki, Azərbaycan Dağlıq Qarabağda gücdən istifadənin mümkünlüyünü yenidən elan etsin. Any possibility of use of force. Burada razılaşmalı olduğumuz sadə bir düstur var. Dağlıq Qarabağ münaqişəsinin hərbi yolla həlli yoxdur. Formula. There is no military solution for Nagorno-Karabakh conflict. All right. Yeah, I understand the point you're making there. Let me just Mən burada sizin fikrinizi anladım. Mən bu müzakirənin istiqamətini bir qədər dəyişmək istəyirəm. Siz hakimiyyətə gəlmədən öncə jurnalist, hüquq müdafiəçisi, hətta siyasi məhbus kimi uzun müddət insan hüquqlarının qorunması ilə məşğul olmusunuz. You care about human rights. So I wonder if to reach out to Azerbaijan and to indicate that you really are different from your predecessors. 1990-cı illərdə Ermənistan silahlı qüvvələri Dağlıq Qarabağda böyük zorakılıqlar törədiblər, müharibə cinayətləri ediblər. The Armenian forces committed some major human rights abuses. Bir çox müstəqil müşahidəçilər bununla bağlı hesabatlar hazırlayıblar. Siz bunları qəbul etməyə və üzr istəməyə hazırsınız? Are you now prepared to acknowledge them and say sorry for them? Any war is a chain of tragedies. İstənilən müharibə fəlakətlərlə dolu olur. Ona görə biz deyirik ki, gəlin Dağlıq Qarabağ münaqişəsinin həllində gücdən istifadəni tamamilə rədd edək. İstənilən sülh kompromisdən keçir və Ermənistan həmişə kompromisə hazır olub. İndi də hazırdır. Is compromise and Armenia always was ready and is ready for compromise. But from the other side, I'm asking you a very specific question in the spirit. Amma mən sizdən fərqli sual soruşdum. Soruşdum ki, siz bunları qəbul etməyə və üzr istəməyə hazırsınız? Avropa Məhkəməsinin insan haqları sənədlərinə görə siz Ermənistan ordusunun istənilən insan haqları pozuntusuna görə üzr istəməlisiniz. Will you say sorry? Avropa Məhkəməsinin Azərbaycanlıların ermənilərə qarşı zorakılığını əks etdirən oxşar sənədi var. Mən Azərbaycanlılar haqqında danışmıram, sizin haqqınızda danışıram. Biz Sumqayıt hadisələri haqqında danışmalıyıq. In late 1980s, when Azerbaijani government and Azerbaijanis Bu 1980-ci illərin sonunda baş verdi. Azərbaycan hökuməti və Azərbaycanlılar Sumqayıtda yaşayan ermənilərə qarşı təcavüzə başladılar. In Azerbaijani capital, and this whole issue is an issue. I just wanted to know whether you're prepared to take responsibility. Mənim sualım çox sadə idi. Siz Ermənistan ordusunun vəhşiliklərinə görə üzr istəməyə hazırsınız? It's quite simple, yes or no. It should be proved. Sübut olunmalıdır ki, kim bu vəhşilikləri edib? These atrocities, and I think Armenians of Nagorno-Karabakh, Dağlıq Qarabağın erməni və Azərbaycanlı əhalisi qurbandılar. Biz bunu sübut edə bilərik. Anywhere, anytime. Clearly, you're not going to say sorry, and I just wonder whether you feel that right now. Açıq görünür ki, siz üzr istəməyəcəksiniz. Mənə maraqlıdır ki, cəbhədə Azərbaycanla vəziyyətin gərginləşməsi sizə sərf edirmi ki, ölkədə COVID-19 ilə bağlı yaranmış çətin vəziyyəti nəzarətdə saxlayasınız? COVID-19 pandemic, because Səmimi olsa görə bilərik ki, sizin hökumətiniz pandemiya ilə bağlı vəziyyəti yaxşı idarə edə bilmir. Bu vəziyyət sizin hökumətinizin real fiyaskosudur. I think it is too early to have conclusion because unfortunately düşünürəm ki, hər hansı nəticəyə gəlmək üçün hələ çox tezdir. Over the world, and we adopted a strategy how to fight pandemic in our country. Pandemiya bütün dünyada yayılmaqdadır. Biz ölkəmizdə pandemiya ilə mübarizə strategiyası formalaşdırmışıq. Bu strategiya ölkəmizə uyğundur. Qlobal miqyasda pandemiyaya qalib gələndə nəticə barədə danışarıq. The pandemic would be fought. But Prime Minister, your own people are drawing conclusions already. They see that your death rate from COVID-19 is. Amma indidən sizin ölkənizdə COVID-19-un mənfi nəticələrini görmək mümkündür. Belə ki, sizin yoluxma saylarınız qonşu Gürcüstan və Azərbaycandan dəfələrlə çoxdur. Hətta regional olaraq baxsaq, Ermənistan regionda pandemiyanın negativ nəticələrinin ən çox müşahidə edildiyi ölkədir. Which suggests that your government failed to control it.
We are in the process of overcoming this pandemic. Biz pandemiya ilə mübarizə edirik və mən bayaq da qeyd etdiyim kimi, indi hər hansı nəticəyə gəlmək üçün çox tezdir. Çünki təəssüflər olsun ki, dünyanın hər yerində pandemiya davam edir və sürətlə yayılır. Continuing to grow. But Prime Minister, now Armenia is in the process of... People judge you on your specific actions. For example... Amma insanlar sizi bəzi işlərinizə görə ittiham edirlər. Məsələn, siz may ayının sonunda özünü seçmiş Dağlıq Qarabağ prezidentinin inaugurasiya mərasimindəki naharda iştirak etdiniz. Bu naharda siz çoxlu insanla birlikdəydiniz və tibbi maskadan istifadə etmədiniz. A face mask, and only a few weeks later, in early and mid-June, Amma ondan 2 həftə sonra, yəni iyunun ortasında ölkənizdə COVID-19'a yoluxanlar sayı sürətlə artdı və günlük 600 say var idi. Bununla belə siz insanları maska taxmamaqda ittiham etdiniz. People simply disobey the rules on face masks, but you've done it yourself. On that day, we were acting according to the regulations that existed, I mean legal. Biz o gün Dağlıq Qarabağdakı qanunlara uyğun hərəkət etdik. And so we are following after rules that is underway in our country Biz qanunlara tabe oluruq. Or elsewhere. Well, it didn't look like leadership. You know that your opponents in Yerevan are now saying, and I'm quoting... Sizin İrəvandakı rəqiblərinizi, dəqiq desək Respublikaçılar Partiyası öz açıqlamasında qeyd edirdilər ki, selfie edən, tez-tez sosial şəbəkələrdə canlı yayımlar edən baş nazir Covid ilə mübarizə aparmır və sizi ölkədə olan böhranın əsas günahkarı hesab edirlər. Sizin istefa vermənizi tələb edirlər. One for a disgraceful situation, and you have made so many mistakes. You should resign. And Armenia is a democratic country and opposition is free. Ermənistan demokratik ölkədir və müxalifət sərbəstdir. Hər kəs öz fikirlərini rahat ifadə edir. Mən xoşbəxtəm ki, indi Ermənistan müxalifəti öz fikirlərini inqilabdan öncəki vəziyyətə nisbətən daha rahat ifadə edirlər. Before revolution. You talk of democracy in Armenia being strengthened under your administration, and I referred to your past as a... Sizin hökumətinizin demokratiyanı daha da gücləndirdiyini iddia edirsiniz. Amma Human Rights Watch öz hesabatında 2020-ci ildə ölkədə azadlıqlar və hüquq müdafiəsi ilə bağlı vəziyyətin qənaətbəxş olmadığını bildirir. Bundan başqa cinsi ayrı seçkilik, o cümlədən əlilliyi olan şəxslərə qarşı zorakılıq faktlarının artdığı ilə bağlı da məlumatlar verilir. All of these things persist in Armenia today. Freedom House, renowned organization, Freedom House öz hesabatında Ermənistanda son 2 ildə insan hüquqları, qanun aliliyi və demokratik islahatlarla bağlı böyük inkişaf olduğunu bəyan edib. Progress in democracy, rule of law, human rights protection. Freedom House kimi beynəlxalq səviyyədə tanınmış təşkilat öz hesabatında Ermənistanda son 2 ildə böyük inkişaf olduğunu vurğuladı. Freedom House, internationally recognized organization, said that Armenia made biggest progress ever within 2 years. Yeah, and I've just told you what Human Rights Watch have concluded. There are people inside your country who fear. Mən sizə Human Rights Watch haqqında danışdım. Ölkənizdə bir çoxları sizin siyasi motivlərlə hərəkət etdiyinizi. Hitting back at some of your political enemies, in particular the decision you've taken to suspend 3 judges on the Constitutional Court. Siyasi rəqiblərinizi təqib etdiyinizi və keçmiş prezident Koşaryanla bağlı cinayət işində Konstitusiya məhkəməsinə təzyiq etdiyinizi vurğuluyurlar. Is that what's driving you right now? As far as Constitutional Court is concerned, Konstitusiya məhkəməsindən söz düşmüşkən, biz bu qurumun konstitusiyaya uyğun fəaliyyət göstərməsinə çalışırıq. Tried to have Constitutional Court fully compliant with our constitution. Çünki bizim tamamilə fərqli konstitusiya məhkəməmiz var idi. Biz konstitusiya məhkəməsinin konstitusiya ilə tam uyğun olmasına çalışırıq. Different Constitutional Court in reality. So we are going and we are doing that. Həbslərdən söz düşmüşkən, bizim məhkəmələrimiz, prokurorluq orqanlarımız var. With our constitution. As far as criminal cases are concerned,
or arrests, etc. Kimin həbs olunmasına mən qərar vermirəm. Bizim məqsədimiz hüququn aliliyini, müstəqil məhkəmə sistemini və antikorrupsiya siyasətini həyata keçirməkdir. Beynəlxalq ictimaiyyət bizim bu sahələrdəki böyük uğurlarımızı tanıyır. And international community recognized our huge success on all those areas. Let me end, Prime Minister, with a strategic question. Armenia is in a tough neighborhood. Sonda strateji sual soruşmaq istəyərdim. Ermənistan olduqca mürəkkəb coğrafi ərazidə yerləşir. Siz strateji seçim etməlisiniz. Öz strateji müttəfiqiniz Moskva ilə əməkdaşlığa davam etmək, yoxsa Avropa İttifaqı və NATO ilə yaxın münasibətlər qurmaq? Ermənistan hansı istiqamətə gedəcək? Which way are you going to take Armenia? Russia is a strategic partner of Armenia in terms of security. Rusiya təhlükəsizlik sahəsində Ermənistanın strateji tərəfdaşıdır. Ermənistan Avrasiya İqtisadi İttifaqının üzvüdür. Bundan başqa bizim Avropa İttifaqı ilə tərəfdaşlıq sazişimiz var. Yeri gəlmişkən Avropa İttifaqı bizim islahatların icrası sahəsində də əsas tərəfdaşımızdır. Bizim NATO ilə də kifayət qədər effektiv əməkdaşlığımız var. Yeri gəlmişkən bizim Əfqanistan, Livan, Mali, Kosovo kimi ölkələrdə sülhməramlı qüvvələrimiz var. In peacekeeping mission in Afghanistan, in Lebanon, in Kosovo, in Mali. But Prime Minister, we have let me stop you. Effective military let me stop you for a cooperation with the second. United States too. Yeah, let me stop you for a second. Geopolitics involves some tough choices. If you really want to... Sözünüzü kəsmək məcburiyyətindəyəm. Siz Avropa İttifaqı və NATO ilə münasibətləri yaxşılaşdırmağa çalışsaz, sizə çətin olacaq. Çünki Türkiyə ilə problemli münasibətləriniz var. Amerika Birləşmiş Ştatları ilə də İranla əlaqələriniz ucbatından problem yaşayırsınız. Mən sizdən bir daha soruşuram. Siz Moskvaya sadiq qalırsınız, yoxsa üzünüzü qərbə çevirirsiniz? Or are you ready to embrace a different direction? Saying strategic partnership, that means Bizim İranla çox yaxşı münasibətlərimiz var. Amerika Birləşmiş Ştatları ilə də yaxşı münasibətlər qurmağa çalışırıq. Relations with Iran, and we are doing our best to keep. Biz öz beynəlxalq öhdəliklərimizə tam sadiqik. Relations with the United States and with Iran, and in the same time be fully devoted to our international commitments. All right. Well, I appreciate Vaxtınızı ayırıb iştirak etdiyiniz üçün sizə təşəkkür edirik. indeed for being on Hard Talk. Thank you. Təşəkkürlər.